Mən bu gün Kərbəlada olsaydım, mənə çıxış imkanı versəydilər, kilometrlə yol gələn adamlara deyərdim ki, çox da qürurlanmayın ki, Hüseyn yolunda addım atmısınız. Bəli, Allah razı olsun ki, İmam Hüseynin ziyarətinə gəlmisiniz. Amma siz az olanda heç acımamış sizi çağırırdılar xeymələrə, sizə yemək verirdilər. Sizin ayaqlarınız yorulurdu, sizin ayaqlarınızı oxalayırdılar, yuyurdular, ayaqqabınızı təmizləyirdilər. Amma mən bir karvan tanıyıram ki, o karvan da həmin yollarla hərəkət edirdi. Amma uşaqlar acından ölürdü, ləzzətli yemək bişirirdilər, özləri yeyirdilər, uşaqlara vermirdilər. Xanım Zeynəb ağlaya-ağlaya baxırdı az uşaqlara, susuz uşaqlara. Mən bir karvan tanıyıram ki, orada yorulanları hörmətlə qarşılamırdılar. Ayaqları yorulub yıxılanda qamçı ilə duruzurdular uşaqları. Eşitmişəm belə bir adət var, bəziləri oyuncaq verir zəvvarlara, uşaqlara. Məsələn, ata gedir qızı ilə, balaca qızı ilə, ona oyuncaq verir. Çox gözəl adətdir bu Kərbəla yolunda. Oyuncaq aparır, verir orada uşaqlara. Yaxşı xatirə qalır uşaqlarda. Amma Hüseynin qızlarını ağlayanda aram eləmək üçün oyuncaq vermirdilər. Atalarının kəsik başını gətirib qabaqlarında qoyurdular.